Heyranam, insanoğlu əxlaqından utanır. Bütün gözəlliklər nurundan yanır. Peyğəmbər bizim üçün haq yolunu salır. Ağıl verdi Allah andayam, qanam, Muhammed el-Müstafaya heyranam. Doğuldu Kəbədə, şərəfi qaldı. Qılınc oynadaraq şir adını aldı. Yetimlər atası haqqa ucaldı. Onun varlığına qurban bir canam. Mən Əliyyəm, Mürtəzaya heyranam. İsməti, həyası, elmi, zəkası, imanı, varlığı, zövqü səfası. İki gül balanın gözəl anası. Ömrü həsrətindən bağrı şan-şanam. Vəli, Fatımətə, Zəhraya heyranam. Səbri də, elmi də, sükutu da bol. Düşmənlər bürüdü ağamı sağ-sol. Elmi idraki ilə seçdi o düz yol. Vicdanım yol verməz əməyin danam. Bilhəsənin müçtəbaya heyranam. Əyilməz batilə, əyilməz, ölməz. Haqdı əqidəsi, o haqdan dönməz. Əbədi məşəldir, o heç vaxt sönməz. Mən ağamın məsləkinə qurbanam. Hüseyni, şühədaya heyranam.